Allahın salamı olsun hər birinizə. Əziz analarımız, əziz bacılarımız, gözəl xanımlarımız, xatınlarımız. Yeni ildə yeni-yeni arzularla, yeni-yeni niyyətlərlə ürəyinizin qapısını açıram. Və hər birinizə günaydın söyləyirəm. Böyük Tanrımızdan hər birinizə, ömrünüzə, sağlığınıza, şərəfinizə, hürmətinizə bərəkət arzulayıram. Arzulayıram ki, səadətiniz aşıb daşan şəlalə, ömrünüz ağrısız, acısız, sağlam, həyatınız qızıl gül qoxulu, hürmətiniz özünüzə layiq, taleyiniz ürəyinizə yatan olsun. Dəyərli tamaşaçılarımız, özəlliklə hər birimizə məxsus olan, üçcə hərfdən ibarət olan bir məhəbbət mülkümüz var. İşığını, nəfəsini, istisini, duasını, həyatını belə həyatımızdan əsirgəməyən ikicə hicalı bir sevgi bazamız var. O mülkümüzün, o bazamızın adı anadır. Gözümüzü açanda dünya ilə bizi ünsiyyətə bağlayan, dilimizi açanda ana söylədiyimiz gözəl varlıqlarımız. Onlara qarşı biz hər zaman diqqətli və hörmətli olmalıyıq. Ona görə ki, anamız olmasaydı biz də olmazdıq. Sevdiyimizin anası olmasaydı biz də sevilməzdik. Əziz tamaşaçılar, yəqin ki, anlatmış oldum sizə. Bugünkü mövzumuz anadır və analar haqqındadır. Və ürəyi dolu bir qonaqlar çağırmışam. Qonaqlarımızdan analarımız haqqında gözəl-gözəl şiirlər, mahnılar, ürək sözləri dinləyəcəyik və efirimiz vasitəsilə sizə çatdıracaq. İlk qonağım özünə, şəxsiyyətinə dərin hörmət bəslədiyim Milli Mənəvi Dəyərlərimiz adlı çox möhtəşəm bir layihənin rəhbəri, qardaş Türkiyəmizin Sivas Yazarlar Birliyinin Azərbaycan təmsilçisi, Həkəri qəzetinin şöbə müdiri, Azərbaycan Türkmən Elinin İctimai Birliyinin sədri, jurnalist, şairə Hacı xanım Aygün Hüseyn. Xoş gəlmişsiniz canım. Həmişə siz gələsiniz. Musiqi Akademiyasının məzunu vokalist İslam Ələsgərli. Xoş gəlmişsiniz. Və Şuşa qəsəbəsi 1 nömrəli məktəbin 6-cı sinif şagirdi. Gözəl Nurayımız, Nuray balamız. Xoş gəlmişsiniz. Aygün xanım, ürəklərimiz dolu, sinələrimiz dolu. Mən bura çoxlu insanlar dəvət edə bilərdim, qonaqlar çağıra bilərdim. Amma bizim vaxtımız, zamanımız yetərli o qədər olmadığı üçün elə biz özümüz də bəsik. Yəni, analarımız o qədər müqəddəs, o qədər əzizdir ki, onlar barədə hər birimiz tək başına da danışsaq, axşama qədər danışa bilərik. İndi sizə mənim bir sual deməzdim buna, amma istəyərəm cavab verərsiniz buna yəqin ürək dolusu ki, həyatımızda çox böyük ruhlu olan, nəfəs qədər bizə yaxın olan anamızı, yəni uşaq vaxtı bağlanırıqsa, böyük olan zamanda artıq analıq yaşına çatsaq da, o yaşı keçmiş olsaq da, axtardığımız o müqəddəs ananı bu yaşınızda elə məqamlar olubmu ki, ona ehtiyacınız olsun, onu axtarmışsınız, ana istəmişsiniz, baxmayaraq ki, özünüz dərya dərinlikdə olan bir insansınız. Hər bir probleminizi qarşısına çıxanda siz onun qarşısında aciz qalan bir xanım deyilsiniz. Amma buna baxmayaraq, ananızı axtardığınız məqamları söyləyin bizə. Qoy körpələrimiz, böyüklərimiz, evlatlarımız bilsinlər ki, ana nəfəs qədər hər zaman evlada gərəkli olan bir varlıqdır. İlk növbədə sizə minnətdarlığımı bildirirəm. Məni bu gözəl verilişinizə dəvət etdiyinizə görə
çox gözəl bir mövzuya toxundunuz, ana haqqında. Hamı bilir ki, ana müqəddəs bir varlıqdır. Hər bir zaman yaşımızdan asılı olmayaraq, hər bir zaman analarımıza bizim ehtiyacımız var. Ana dərgahda da böyük yer tutur. Yəni, özünüz bilirsiniz ki, Peyğəmbərimiz Salvatullah da həmişə söyləyib ki, əgər bir günahın varsa da, gedin ananızın qulluğunda durun. Əlbəttə ki, siz söylədiyiniz kimi, yaşımızdan asılı olmaraq, hər bir zaman bizə anaya ehtiyacımız var. Və mən buradan öz anam başda olmaqla bütün anaların əllərindən öpürəm. Amma olmayan anaların da məkanları cənnət olsun, ruhları şad olsun. İslam müəllim, analar haqqında bir iki cümlə sizdə sevginizi dilinizə gətirərsinizmi? Sizin də qəlbinizdə ana sevgisi var. Əvvəla mən sizləri salamlayıram, dəyərli tamaşaçılarımızı, izləyicilərimizi salamlayıram. İnsan evladı bəndəyi Adəm yer üzünə, qaranlıq dünyadan işıqlı dünyaya göz açanda ilk söylədiyi müqəddəs kəlmə ana sözü olub. Ana, Quran-ı Kərimdə də buyurulub ki, ana ən şərəfli, ən insan üçün, yəni ən müqəddəs bir varlıqdır. Cənnət anaların ayağı altındadır. Bax, belə bir kəlamlar var. Bu məqamda mahnı ilə davam edim, eləmi? Yoxsa Aygün xanım şeiri ilə davam eləyəcək, buyursun. Bir kəlmə Nuray qızımıza sual verməyəcəm. Elə bir cavab istəyirəm. Ananızı çox sevirsiniz mi? Bəli. Nə qədər? Dünyalar qədər. Dünyalar qədər. Çox sağ ol. İndi Aygün xanım, o incə qəlbli bir xanımdır, şair təbiətlidir, gözəl qələmi var. Dünya səviyyəsində, dünya ədəbiyyatı səviyyəsində tanınmış bir xanımdır. Çox istəyərik ki, analarımızın şərəfinə özünün yazdığı gözəl şiirlərindən birini səsləndirsin. Təşəkkür edirəm, minnətdarımı bildirirəm. Mən sevinirəm ki, bu indi səsləndirdiyim anam şeiri, şeirinə daha doğrusu mahnı bəstələnib, muğam üstündə oxunub. Həm də ki, bu şeirim nəinki qardaş Türkiyəmizin bir çox televiziya radiolarında, elə bu yaxınlardan, İraqdan gəldiyim Kərkük Türkmən eli istər televizyonunda və radiosunda səsləndirmişəm. Anamla bərabər bütün analara bu şeirimi həsr etmişəm. Anam, evlada bağlıdır ömrü həyatı, minlə əvəzdir biricə saatı, kəsilməz dilindən layla bayatı, qayğılı duyğulu ürəkdir anam, ürəkdir anam. Bilməz hikkə nədir ucalanda da, özünü tox tutar ac olanda da, oğluna, qızına, qocalanda da, isti qucağıyla gərəkdir anam, gərəkdir anam. Sözlər şirinləşər şirin dilində, aləmə nur yayar üzü güləndə, bəzən polad sınar onun əlində, bəzən ipək kimi kövrəkdir anam, kövrəkdir anam. Ay günəm, yadımdan çıxmaz bu məsəl, heç vaxt son sözümü demərəm əzəl, gözəllər yanında hamıdan gözəl, mələklər yanında mələkdir anam, mələkdir anam. Doğrudan da bizim analarımız mələklərdən də üstündür, analarımız var olsun, analarımız. Alqış gəlsin. Mən o analarımızın, o nənələrimizin doya-doya gözlərindən və əllərindən öpürəm. Köhnəsini təzə yerinə geyinən, az olanda pay düşməyən, çox olanda özü özünə qıymayan gözəl analarımız və bəlli qismətinə şükürlər oxuyan
Haqq neymətinə 10-50 yapışan qadınlarımız, xanımlarımız var. Mən onların qarşısında baş əyirəm. Deyirəm ki, belə analarımız var olsun hər zaman. Günümüzü anamıza həsr etmişik və dolu-dolu ürəklərini açan şiirlər istəyirik. Mən söyləmək istəyərdim ki, ana haqqında yenə şiirimi səsləndirəcəkdim, amma sizin icazənizlə bilirik ki, bizim hər bir valideynlərimiz, nəinki analarımız, həm də atalarımız, böyük bir yüksək təbəqədəri, yəni valideynsiz həyat yoxdur. Və mən ona görə atamın, anamın çiçəyiyim. Belə bir mövzuda şiir yazmışam. Sizin icazənizlə, izninizlə Nurla bağamız bu şiirimi səsləndirər. Buyurun. Aygün Hüseyin. Atamın, anamın çiçəyiyəm. Sevgiyə köklənmiş saz gətirmişəm. Könüllərə oxşayan naz gətirmişəm. Qoşu ömürlərə yaz gətirmişəm. Atamın, anamın çiçəyiyəm mən. Ömrümün, günümün hər çağlarında havalıq görmüşəm ocaqlarında. Laylamı çalıblar qucaqlarımda. Atamın, anamın çiçəyiyəm mən. Oğların mötəbər ulu xətrinə nur hopub ömrümün hər bir sətrinə. Ürəyim bələnib iman ətrinə. Atamın, anamın çiçəyiyəm mən. Onlardan almışam halallıq dərsi. Səpilib ruhuma tanrı həvəsi. Məhəbbət qoxuyur aygünün səsi. Atamın, anamın çiçəyiyəm mən. Çox sağ ol, Nuray balamız. Aygün xanım, demək istəyirəm ki, siz də, yəqin bizim dinləyicilərimiz də hamı bunu bilir. Analıq gözəl bir hissiyatdır. Nənəlik ondan da gözəl bir hissiyatdır. Arzu edirəm ilə o səviyyə, o mərtəbiyyə sizdə çatasınız. O duyğuları sizdə yaşayasınız. Bu duyğulara qarşı sizin ürəyinizdə o qədər hisslər, həyəcanlar var. Amma onu daxilən yaşamaq ondan da gözəldir. Odur ki, yenə də mən analarımızın, bizi dinləyən dinləyicilərimizin ürəyini şad etmək üçün sözü verirəm, mikrofonu verirəm bizim gözəl vokalistimiz İslam Ələsgərliyə. Çox sağ olun, minnətdaram. Hal-hazırda ifa eləyəcəyim mahnı, yəni vokal mahnı deyil, yəni lirik bir, gözəl bir mahnıdır. Onu da xüsusi olaraq qeyd etmək istəyirəm ki, elimizin, obamızın ağbirçək analarının, yəni ağbirçək analarının, ağsaqqal ağbirçəklərin görüşünə, konsert proqramı ilə tez-tez gedirik, tədbirlərə tez-tez gedirik, kimsəsizlər evi var, ondan sonra qocalar evi var, bir çox yəni, tədbirlərdə iştirak edirəm və müraciətlər gəlir, bəstəkarlar tərəfindən, şairlər tərəfindən mahnılar təqdim olunur ki, istəyirlər mənim ifamda dinləsinlər və bu da həmən mahnılardan biridir ki, bizim il ağsaqqalımız Rüstəm Cəbraylının sözləri, şair ağsaqqalımız Rüstəm Cəbraylıya məxsusdur mahnının sözləri, musiqi Vüqar Cəmalın musiqisidir və biz də yəni çalışmışıq. Buyurun. Ki, ifa edək. İndi sizlərə təqdim edirik. Mahnının sözü də, adı da belə adlanır ki, Ay Anamın Gəlini. Şurda şans eli kimi axın etdi sevgimiz. Uzaq-uzaq kəsləri yaxın etdi sevgimiz. Məhəbbət ayaq açıb səni yetirdi bizə. Hicran xəlvətə qaçıb dayanmışıq üz-üzə. Məhəbbət ayaq açıb səni gətirdi bizə. Hicran xəlvətə qaçıb dayanmışıq üz-üzə. Ay anamın gəlini şirin eylə dilini.
Məhəbbətlə ucaldaq Azərbaycan elini Ay anamın gəlini Şirin eylə dilini Məhəbbətlə ucaldaq Azərbaycan elini Aşıq saz ilə dedi, qayını bağlasın deyil Yetdi igid nə qoğlan, bir qız gətirsin gəlin Ömrün bir gün çağında, ürəyimiz şad olsun Hicran həsrət intizar, sevgimizə yad olsun Ömrün bir gün çağında, ürəyimiz şad olsun Hicran həsrət intizar, sevgimizə yad olsun Ay anamın gəlini, şirin eylə dilini Məhəbbətlə ucaldaq Azərbaycan elini Ay anamın gəlini, şirin eylə dilini Məhəbbətlə ucaldaq Azərbaycan elini Ay anamın gəlini, şirin eylə dilini Məhəbbətlə ucaldaq Azərbaycan elini Ay anamın gəlini, şirin eylə dilini Məhəbbətlə ucaldaq Azərbaycan elini Məhəbbətlə ucaldaq Azərbaycan elini Oğlum minnətdarıq Siz sağ olun, səsinizə sağlıq, Allah köməyiniz olsun. Əziz tamaşaçılarımız, bugün mən Azərbaycanımızın dilbər güşəsi olan Qəbələ sakinlərinə salamlarımı çatdırıram. Və orada bir məclis qurulmuşdu, yas məclisidir. Məclisin başında bizim bir gözəl xanımımız əyləşib. Azərbaycan elminin gözəl xanımı, ziyalı bir xanımı olan Mətanət xanıma ITV ailəsindən və şəxsən öz adımdan, qonaqlarım adından baş sağlığı göndərirəm, keçmiş olsun deyirəm. Mətanət xanım kimi elm adamına o dəyərli bir xanım yetirən Səadət anamıza Allahdan cənnət arzulayıram. Əziz tamaşaçılarımız, İndi mən elə Mətanət xanım bildiyiniz kimi bizim mənim verilişimin fəlsəfi ekspertidir və mən onun anasının şərəfinə özümün bir layla şeirimi səsləndirmək istəyirəm. Gecə nədir, yuxu nədir bilməyib, qocaltmışam xətirimə dəyməyib, ömrünü ömrümə qurban eyləyib. Beşiyimin başında laylay deyənim layla. Ömür verib yoxuşuna, düzünə, ocağının kösöyünə, közünə, səbr eyləyib böyüklərin sözünə. Beşiyimin başında laylay deyənim laylay. Taleyimin küt düşən kündəsindən, sağlamamış quruyan çeşməsindən, duyuq düşsə çox dərdimin birindən, Anan ölsün deyənim, ürək dirək verənim, Gözəl anam, alaylay, əziz anam, alayla, Xəlal gəlsə nöqsansız qüruruma, Halallıqla çin olan uğuruma, Dikən batsa, söz toxunsa ruhuma, Anan ölsün deyənim, dizlərinə döyənim, Nəfəsimi sevənim, parpar anam, alaylay, Dilpar anam, alaylay, baxa-baxa gecələrin gözünə, döyə-döyə qaranlığın dizinə, ürəklənib saatların səsinə, beşiyimin başında laylay deyənim laylay. Əziz tamaşaçılarımız, dəyərli qonaqlarım, mən o anaları
qarşısında baş əyirəm ki, dinləməyi bacaran evlatlar yetişdirib. O anaların qarşısında baş əyirəm ki, arxasında dayanmış insana çevrilib bağışlayın deyib. Bax, o anaların yeri elə bu dünyada da cənnətdir, o dünyada da cənnətdir. Yenə də Mətanət xanıma səbir diləyirəm və deyirəm ki, keşkə bir bacınız olmuş olsaydı yanınızda. Aygün xanım, bu qədər siz həm Azərbaycanda, həm Azərbaycanınızın kənarında bu qədər işgüzar bir xanımsınız. Çox işlər görmüşsünüz. Bizim üçün, xalqımız üçün, milli mənəvi dəyərlərimiz üçün hər zaman görünən bizim mənəvi dəyərlərimizi üzə çıxardan, qabardan bir işlər görürsünüz. Yenə də o məsələnin üstünə qayıdıram ki, baxmayaraq, çətinlikləriniz çox olubdur. O çətinliklərdə siz köməyi Allahımızdan mı istəyirsiniz? Yoxsa ananızı mı görmək istəyirsiniz? Çox gözəl sual verdiniz. Doğrudan da baxmayaraq ki, ictimai bir xanım kimi işlərimiz çoxdur. Nəinki Azərbaycanımızın daxilində, eləcə də xarici ölkələrdə. Yəni, ziyalı xanımlarımız ətrafımda, ziyalı xanımlarımız cəm olub. Hərə bir anadır. Buna görə siz də birinci iki ana kimi öz anamla vahim. Gözəl, xoş niyyətlər arzulayıram sizlərə ki, Allah sizin ömrünüzə ömür əta etsin. Amma yenə də söylədiyiniz kimi və mən söylədiyim kimi hər bir yaşımızdan asılı olmayaraq, eləcə də çətinliklərimizdə, sevincli günlərimizdə əlbəttə ki, bizi yaradan ilk növbədə Ulu Rəbbimizə ona şükürlər edirik və sonradan bizi bu həyata, bu dünyaya bizi bəxş edən cənnət analarımız ayağın altında da söylədi kimi analarımıza nə qədər şükür eləsə, nə qədər onlara minnətdar olsa, yenə də azdır. Və sirdaşımız əlbəttə ki, anamızdır. Sevincimizi, kədərimizi, hər bir sözümüzi onunla bölürük. Çox sağ olun. Və bu haqda da, əgər izin varsa da, bu çətinliklə, bu sevinclə, hara baxıramsa da anamı görürəm, belə bir mövzuda bir şeirim var. Əgər izin versəydiniz, bu şeirimi səsləndirəm. Anamı görürəm. Günəş şəfəqini yayır illərə, lalədən don biçir qızıl köllərə. Gözlərim baxsa da qızıl güllərə, bu gözəllik dünyasında anamı görürəm, anamı ancaq. Dostun ürəyini dostla didərmi? İnsan əbədimi gəldi gedərmi? Yaxşılıq dünyada axı itərmi? Bu yaxşılıq hülyasında anamı görürəm, anamı ancaq. Bir gün dərd mənimlə görüşsə əgər, büdürəyib ayağım sürüşsə əgər, yanımı kim kəsər, qayğımı çəkər, bu çətinli dünyasında anamı görürəm, anamı ancaq, anamı görürəm, anamı ancaq. Var olsun, analarımız, yenə də analarımıza can sağlığı arzulayıram ki, buradan da yenə də söylədiyim kimi, bütün anaları Allah Taala öz balalarından, istər oğuldan, istər qızlarından xoşbəxt bəxtəvər etsin. Onlara layiqdir bizim Azərbaycan analarımız. Amin, amin. Dünya dahilərinin, yazarlarının, mütəfəkkirlərinin analar barədə çox gözəl kəlamları var. Vaxtımız az olduğundan çox da mən saymaq istəmirəm, ancaq iki böyük dahinin sözünün üzərində dayanmaq istəyirəm. Bunu hamımız bilirik ki, bizim son peyğəmbərimiz Həzrəti Məhəmməd cənnət anaların ayağı altındadır demişdir və böyük Mustafa Kamal Atatürk demişdir ki, qadının ən gözəl vəzifəsi onun analığıdır. Allah Azərbaycan qadınından bu vəzifəni
layiqincə, şərəfincə yerinə yetirməyi hər zaman nəsib eləsin. Və mənim müəllifə olduğum hekayələrimin içində belə bir yazım var ki, həqiqətdir, həyatın real bir səhnəsidir. Demək, bir ananın evladı o zamanlar, yəni Sovet dönəmində, Leningrad dediyimiz bir şəhərdə hərbi xidmətdəymiş. Məktubların birində oğul yazır ki, ana, mən sənin plovunu istəyirəyim. Ana qəlbi de, bunun fikrindən, xəyalından çıxmadı. Ömür Gül yoldaşını göndərdi, hava limanına göndərdi bilet üçün, özü plov hazırladı, plov dəmlədi. Orada, yəni hərbi hissədə, Leningradda, Bakıdan, Azərbaycandan Leningrada uçmuş bir təyyarədən düşmüş ata, hərbi hissədə o Azərbaycan plov qazanının ağzını açanda plov buğlanırmış. Orada o hərbi hissənin komandiridir, o hərbi qulluqçulardır. Çağırıb bütün oradakı, yəni yaşlıların dilindən desəm, böyükləri deyim belə, yəni hərbi qulluqçuları. Onlar yeməmişdən qabaq, onun dadına baxmamışdan əvvəl plovun buğlanmasına nəzarət ediblər, baxıblar. Və orada Azərbaycan qadınının şərəfinə bir gözəl sözlər işlədiblər ki, yəni bunu ancaq Azərbaycan qadını edə bilər. O buğ, onlar onu buğ şəklində görmüşdülər, amma mən elə düşündüm ki, o buğ elə ana ürəyi, ananın danışan ürəyidir. Ananın Azərbaycandan Rusiyaya göndərdiyi ürəyinin sevgisidir, ana məhəbbətidir. Var olsun belə analarımız. Doğrudan da bizi dünyaya gətirdiyi andan, elə ana da olsa, evladı, nənə də olsa, elə əlindən tutan analarımız var olsun. Bu doğrudan da yalnız Azərbaycan qadınları bunu eləyir. İndi bir dahi insanın deyimlərindən də demək istəyirəm ki, onlar deyirlər, analar polislər kimidir. Pis şeyi görməsələr də hiss edirlər. Və ananın ən böyük, bir başqası deyib ki, ananın ən böyük hədiyəsi onun mənə verdiyi həyatdır. Doğrudan da bütün həyatımız boyu bizə verilən bir həyat ananın əbədi bir hədiyəsidir bizə. Analarımız var olsun, analarımız sağ olsunlar. Əgər vaxtımız olarsa, elə bir hekayə ki, bir şey də danışmaq istəyirəm. Amma bundan əvvəl yenə sizə müraciət edirəm. Hansınızın ürəyinizdə, yəni ana haqqında nəysə varsa, biz gəlmişik bura danışaq, ürəklərimizi açaq, analarımıza dəyər verək, analarımızın söz mülkümüzlə analarımızı xoşbəxt etməyi bacaraq. Çox gözəl bir mövzuya toxundunuz. Doğrudan da ana ürəyi, bizim analarımızın, çox yəni Azərbaycan analarının ürəyi bir başqa bir aləmdir. Və bu mövzuda da mən bir şeir yazmışam. Yenə də izninizlə bizim Nuray balamız ana ürəyi şeirimi səsləndirsin. Buyurun. Aygün Hüseyin, ana ürəyi. Ona ümid verin, arzu bəslərin. Nəvaziş göstərib daim səsləyin. Əncə yeridir müqəddəsliyin. Haqqın dərgahıdır ana ürəyi. Doğusu ömrünə yayılacaqdır. Arzusun sevgisi qucaq-qucaqdır. Həniri sönməyən ulu ocaqdır. Haqqın dərgahıdır ana ürəyi. Həyat bir xəzinə, osa birinci. Bəşər kitabında odur birinci. Aygün fərəhindir onun sevinci. Haqqın dərgahıdır ana ürəyi. Əziz tamaşaçılarımız, yenə də Nuray balamızın səsində, ifasında bir gözəl ana Aygün Hüseyin'in gözəl bir şeyini dinlədik. Və sizinlə vaxtımız bitsə də, zamanımız bitsə də sözümüz bitmədi. İmkan olsa bir də yenə görüşərik, bu mövzuya bir də qayıdarıq inşallah. Əziz tamaşaçılarımız, sağ olun, sağlıqla qalın.
Hər birinizə sağlıq, salamatçılıq arzulayıram. Həyatınız, ömrünüz işıqda və istədiyiniz səviyyədə Allahdan arzu edirəm, sizə nəsib olsun. Yenə də gözəl vokalistinizdən gözəl bir ifa istəyirik. Sizin ürəyiniz olacaq. Ağzınıza sağlıq, səsinizə sağlıq, gözəl vokalistiniz. Buyurun, biz artıq tamaşaçılarla sağollaşdıq. Söz sizindir, ifa sizindir. Çox sağ olun, minnətdarıq və hər kəsə sevib-sevilmək arzu edirik. Hər kəsə xoşbəxtlik arzu edirik. Mahnımızın da adı artıq xoşbəxtəm bugün. Söz musiqi Yaqut Almaz. Artık hoşbəxtəm bugün Olmuşam mən bəxtəvər Əllərin əllərində Kimsə ver mənim qədər Artık hoşbəxtəm bugün Olmuşam mən bəxtəvər Əllərin əllərində Kimsə ver mənim qədər Dünya bugün mənimdir Ürəyim sevinclidir Bugün mən ay sevgilim Bu qəlbim sənindir Dünya bugün mənimdir Ürəyim sevinclidir Bugündən ay sevgilim, bu qəlbim səninlədir Allah qorusun bizi Eşitsin səsimizi Heç zaman susturmasın Bu sevgi nəğməmizi Allah qorusun bizi Eşitsin səsimizi Heç zaman susturmasın Bu sevgi nəğməmizi Dünya bugün mənimdir Ürəyim sevinclidir Bugündən ay sevgilim Bu qəlbim səninlədir Dünya bugün mənimdir Ürəyim sevinclidir Bugündən ay sevgilim Bu qəlbim səninlədir Dünya bugün mənimdir Ürəyim sevinclidir Bugündən ay sevgilim Bu qəlbim səninlədir Dünya bugün mənimdir Ürəyim sevinclidir Bugündən ay sevgilim Bu qəlbim səninlədir